hususi tayinatlardan bir zabit bana ses göndermişti, ses yazısını öz ve xahiş elədi ki bunu səsləndirim. Mənə çox xoşdur ki bizi dinləyirlər ve onlar hakkında danışmağımızı istəyirlər. Söhbət onların özündən getmir. Özü deyir ki, heç mənim tanınmağıma ehtiyac da yoxdur. Amma deyir, doğrudan da siz oradaki danışırsınız. Döyüşün bütün mərhələlərində Allah zuhur eləyir. Deyir, siz necə onu orada ola bilirsiniz ki, biz burada onu hər gün hiss eləyirdik. Şuşada da hal-hazırda. Deyir, Allah'ı gözümüzlə görürdük sanki. Sonra mühasirəsindən danışır, deyir, Laçın koridorunu bağlamaq üçün, Şuşaya getmək üçün biz hücuma keçəndə 300 nəfər pusquya düşdü. Dedi, xahiş edirəm bunu səsləndirin, orada insanlar bilsin, bütün dünya bilsin ki biz haqqıq. Pusquya düşdü, deyir, həm önlən, həm arxadan aramsız bizə tərəf ateş açırlar. Biz də oturduq yerə, neçə şəhid verdi, yaralı oldu orada. Biz əmr olmuşdu ki, siz döyüşə orada girməyin. Çünki orada döyüşə girmək lazım deyildi, məsləhət deyildi, məqsəd uyğun deyildi. Onlar deyir, aramsız olaraq atır və biz dayanmışıq, nə önə gedə bilirik, nə arxaya. Heç arxaya getmək fikrimiz də yoxdur, deyir. Bizim beynimizdə bu vardı, ya ölüm, ya Şuşa, başqa bir fikrimiz yox idi. Ondan sonra deyir ki, bizə komanda gəldi ki, qalxın və Allah-u Ekber qışqırın. 300 nəfər insan deyib, birdən qalxdıq Allah-u Ekber təkbir deməklə gördük ki, abu hava dəyişdi, deyib, mən namaz qılan adamam, indiyə qədər elə şirin Allah-u Ekber deməmişdi. O təkbiri deyir, ömrümün axırına can unutmayacağım. O elə bir təkbir idi ki, Allah'ı görə görə Allah-u Ekber deyirdi, sanki Allah qarşımızdaydı. Deyir, heç bir ibadətimdən o qədər ləzzət almamışdım ki, o təkbirdən aldın. Deyir, biz təkbir qışqırdıq, bir gördük ki, ateş səsi kəsildi. Üzüm elədi, gördük ki, postda heç bir düşməndən bir nəfər də qalmayıb. Görsən, Allah deyir ki, siz iradə eləyin, düşmən qasacaq. O acizdir, bu bütün müstəvilərdə belədir. Hər yerdə belədir. Ondan sonra deyir, mən ona dedim ki, xalqın boynuna haqq qoymuşsunuz, bizim boynumuza haqq qoymuşsunuz, bizim heç bir haqqımız yoxdur xalqın boynunda. Biz min canımız olsa bu xalqa qurban verməyə hazırıq. Səs yazıları məndədir. Dedi ki, biz hazırıq, biz, heç kəsin bizə borcu yoxdur. Biz min canımız olsa, necə İmam Hüseynin səhabələri deyirdi, bu xalqın yolunda verməyə hazırıq. Ondan sonra dedi ki, bizim əbəlfəzimiz var. Bizim əbəlfəzimiz var, bizim qeyrətimiz var, bizim mənəviyyatımız var. Bunlar şuar deyil, bunlar pafos deyil, bunlar real nəticə vermiş, artıq praktikada özünü təsdiq eləmiş bir. Bizim qələbəmizin əsas səbəblərindən biri Allah'a inanımız idi. Başlıca səbəbi buydu. Haqq olmağımız, Allaha sığınmağımız və mənəviyyatla düşmənlə mübarizəyə girməyimiz, mənəvi baxımdan onu üstələməyimiz. Bu bir mənalı şəkildə belədir.